Investor şirkəti sizi salamlayır. Bazar iştirakçılarının son 10 gün ərzində Federal Ehtiyatlar Sisteminin 0,5%-lik faiz artım ehtimallarını qiymətləndirməsi fonunda təzyiq altında qalan dollar indeksində tendensiyanın gələcəyinə bugün açıqlanacaq faiz qərarı aydınlığı gətirəcək. Əgər bazar gözləntiləri öz təsdiqini tapsa, o zaman dollar indeksində iniş tendensiyası daha kəskin xarakter ala bilər. Bu səbəbdən də bugün Fed'in faiz qərarı, həmçinin qərardan sonra keçiriləcək mətbuat konferansında monetar siyasətin gələcəyinə dair veriləcək açıqlamalar investorların diqqət mərkəzində olacaqdır. Faiz öncəsi qızıl 1650 dollara kimi bahalaşıb. Əgər qiymətli metalın bir uns üzrə qiyməti 1650 dollar üzərində möhkəmlənməyə bacarsa, artım tendensiyası 1667 dollara kimi davam edə bilər. Əlavə məlumatlar üçün investaz.az/xəbər saytına müraciət edə bilərsiniz. Investaz investisiya şirkəti sizə yatırımlarınızda uğurlar arzulayır.